Kanada'nın Türkiye'deki səfirliyinin maliyyə dəstəyi və Azərbaycan Respublikası Gənclər Təşkilatları Milli Şurasının təşkilatçılığı ilə Azərbaycanın sosial-iqtisadi cəhətdən əlverişsiz bölgələrində yaşayan qadın və qızların məşğulluq imkanlarının artırılması layihəsi çərçivəsində Quba rayonunda təlimlərə start verilib. Layihənin həyata keçirilməsində əsas məqsəd Azərbaycanın regionlarında imkanlara çıxışı olmayan gənc qadınların, qızların və oğlanların öz iqtisadi hüquqları haqqında marifləndirilməsi və sosial sahibkarlığa cəlb olunaraq məşğulluqlarının artırılmasıdır. Burada xanımların daha çox sosial sahibkarlıq fəaliyyətinə cəlb olmasıdır. Çünki bu bölgələrdə ümumiyyətlə sahibkarlıqda xanımların iştirakı az olduğu üçün həm onlar vasitəsilə biz bunu gücləndiririk ki, həm özlərinin məşğulluq imkanları artsın, həm də bu bölgədə öz icmalarına fayda vermiş olsunlar. Çünki sosial sahibkarlıq digər biznes növlərinin əsas onunla fərqlənir ki, burada sosial aspekt ön plandadır. Yəni biznes, kommersiya marağı yox, sosial fayda ön plandadır ki, həm onlar özləri iqtisadi cəhətdən faydalanmış olurlar, həm də öz cəmiyyətlərinə yaşadıkları icmaya fayda vermiş olurlar. Ümumilikdə 3 fazaya bölünən layihənin ilk fazası iştirakçıların cari imkanları haqqında marifləndirmə sessiyasını əhatə edib. İkinci faza sosial sahibkarlıq təlimlərini, üçüncü faza isə mentorluq fəaliyyətlərini əhatə edəcək. Peşəkar dərs seçiliyi üzrə onlara təhsil vermək və öz geyimlərimi istehsal eləmək istəyirəm, öz brendimi. Mənə mali olan tək şey maddi baxımdır. Yəni maddi baxımdan çox maddiyyətə, resursa ehtiyacım olduğu üçün bu baxımdan biraz dəstəyə ehtiyacım var və bu da düşünürəm ki, bu gəldiyim təlimlərdə, qoşulduğum 8 günlük təlimlərdə mənə maddi baxımdan da, yəni həm də cəmiyyət baxımından, cəmiyyət də mənə çox dəstək olacaq. Mən meyvə qurutma ideyam var idi və onun qurmaq üçün problemlərim var idi və mən resurs problemləri yaşırdım və bu layihə ilə tanış oldum və təlimlərə qatıldım. İnanıram ki, buradan dəstəyi alacağımı inanıram inşallah. Quba rayonunda 4 gün davam edəcək təlimlərin ilk günü sosial sahibkarlığın əhəmiyyəti, bu sahənin ölkəmizdə inkişafı, təşviqi istiqamətində görülən işlər, dövlət tərəfindən yaradılan imkanlar barədə iştirakçılar arasında fikir mübadiləsi aparıldı. Sosial baxımından həssas qruplar üçün layiqli məşğulluq və gəlir imkanlarının formalaşdırılmasının, onların cəmiyyətə hər tərəfli inteqrasiyasının, sosial sahibkarlığın təşviqinin ölkəmizdə prioritet istiqamətlərdən olduğu qeyd edildi. Daha sonra sosial sahibkarlıq konsepsiyası, ideyanın yaranması, biznes planının hazırlanması, iş bölgüsü kimi mövzular üzrə təqdimat edildi.